Hər kəs salamlayıram. Deməli bu gün sosial şəbəkələrdə nə qəza ma çıxıbdır? Əli Nağıyev utanmadan öz anası 91 yaşında anasının xəbər saytlarında şəkillərinin özü ilə şəkillərini öz şəkillərin paylaşdırır. Bu ki, ay başlayıb tərifləməyə. Ana müqəddəsdir. Analara aid bir dənə tekst yazdırıb 91 yaşlı Nazlı Əli Nağıyevin anasının adı Nazlıdır. 91 yaşı olur deməli onu paylaşıbdı. Əli Nağiyev, yazırdırsan ki, orada da ana müqəddəsdir, ana müqəddəsdir, ha? Ana müqəddəsdir deyirsən. Yaxşı, sənin anan anamdı. Bəs o zülm verdirdiyin, hansı ki, Stir Tərtar -tə hadisələrində olsun, olsun istir, haqqını tələb etmək üçün meydanə çıxan insanların şəhidanları, onlar ana deyil sən üçün, ay? İndi bax mən özümə hörmət eləyirəm, Əli Nağiyev. Get vicdan əzabını çək. Mən özümə hörmət edirəm. Bu qoca ya, bu qoca ana var, qoca kaftlar ana var. Artıq əsick söyüş söymürəm də. Məsələn, mən bundan ağzından burununa da söyə bilərdim. Amma mən özümə hörmət edirəm. Sənin fərqli olaraq. Çünki sən səni bu bilmirəm, buna ana desən, nə desən, amma görürəm ki, səni ana doğmayıbdı. Bu anaya oxşamır. Belə ana olmaz. Bəlkə də anan səni doğub da Bilmir idi ki, Ələn Ağayev böyüyəndə sənin kimi şərəfsiz oğraş olacaq. Bəlkə də anan yaxşı da, ananın bir günahı yoxdur bəlkə də burada. Ələn Ağayev. Amma sənin kimi şərəfsiz böyüdü. Bilmirəm, böyüdübdür. Yoxsa sən belə böyümüsən, düşümüsən bu sistemin içinə, Əliyevlər sisteminin içinə düşmüsən, bilmirəm də. İndi hər nədir. İndi mən bunu ağır sözlə də deyə bilərdim. Sən bu qoca kaftar, 91 yaşlı kaftara. Amma demirəm Ələn Ağayev, çünki mən özümə hörmət edirəm. Sənin işin ancaq bir, sən nədir? Otellərə kamera yerləşdirib insanları şantaj eləmək, şantaj yolu ilə gəlir əldə etmək. Əliyev ailəsinin milyardlarını xariciyə daşımaq. Sənin vəzifən budur. Sənin vəzifən dövlət təhlükəsizliyi xidmətinin rəisi kimi ölkənin təhlükəsizliyini qorumaq deyil, Əliyev ailəsini qorumaqdır sənin vəzifən. Özün də oğlu, boynuğun şərəfsiz oğlanların var ha. Onların Çexiyədə, Praqada, Karlovardə mülkləri var. Dubai-də mülkləri var, Türkiyədə mülkləri var sənin. Hansı pulla dələn ağayev? Hə, şərəfsiz Çopoyoğlu. Hə? Anava şey elirsən. Anam müqəddəsdir, hələ bir şeydir. Yazğın nazlı nənənin deyir 91 yaş tamam olur. Əgər mənim belə şeyimə kimi 91 yaş tamam olur anavın. Sifətindən də mürdəşirlik yağar belə. Anada, ana olada, belə da ana olanda belə qocaldıqda insanın üzünə nur yağar. Sənin üzündən, anavın üzündən belə mürdəşirlik yağar belə. Yəqin bu videonu səni atarlar dataqanlı işçiləri oturarsan kabinetində təkbaşına izləyirsən bunu ki anama belə sözlər dedi. Ananın bir, bir coru burada, bir coru ordadır, belə, bir ayağı burada, bir ayağı orada. Heç olmasa o anava hörmət elə belə bir şərəfsizlik eləmə də, oğraşdıq eləmə. Aparısan detaxanın pan <coughs> padvalında insanlara üzülmüş gəncə versiz. Bəs onların anasına değilməli nağıb. Hə? Səndə 1 qram şərəf, çiklik, namus, qeyrət olsaydı stefa verib gedərdim. Bu Əliyevlərə xidmət eləməzdin. Bu Əliyev ailəsini ayaqda saxlamazdın. Çünki səndə kişilik yoxdur. Sənin anan da yəqin ki, səni kimlənsə peydahlıyıbdır. Ata kimdir sənin? Üç qardaş Əlin Ağayev, Vəlin Ağayev, Sabir Nağiyev. Üçünüz də generalsiz. Nə poximisiz ki, general olmuşusuz siz, Əlin Ağayev? Hə? Nə poximisiz də? Siz general olmuşusuz. Əliyev ailəsinin milyardlarını xaricə daşımaqda kömək eləmisiz də. Ona görə it kimi sədaqətlə xidmət eləmisiz bu fahişə əxlaqsız aliyə mehribanə bu gün it mehriban əliyeva kimi bir əxlaqsızdır sən, sən, sən bu gün xidmət edirsən sədaqətlən ha ələn ağayev mx ağayev sən isə şərəfsizsən oğru sənsən ələn ağayev sənin bu nazlığın var ey nazlı anan bəlkə də cavanlıqda kimlərinsə altından çıxıb bilmirəm sənin də kimsən də kimlərdən isə peydahlıyıbdır ələn ağayev əgər həqiqətən sənin atan atan belinləmələ gəlsə idin anan səni həqiqətən də Atamın peydahəsi idi. Bəlkə də sən belə olmadın. Sən ya Ermənəndən amələ gəlməsən ya da nə bilmirsən, hansısa bir millətdən amələ gəlməsən. Çünki sən Azərbaycanlı oseydin. Bu xalqa bu qədər qənim kəsilməzdin, Əli Nağıyev. İndi sən şərəfsizsən, oğraşsən, bicvalatsan sən. Əliyevlərin tulasısan. Mehriban Əliyevin tulasısansan, tulasın sən, sən Əli Nağıyev. Mən sənə nə deyim mən? Nazlı ilə 91-yə utanı vermirsən, Əli və anağı da şey edirsən. Və bilmirsən, mə girib altından söyəyirlər bu xalqa bu qədər şikancə, zulm vermirsən Ələn Ağayev. Anavı söyəyirlər o kommentlərdə. Hey, peis hər şeysiz, onsuz. Arvadını söydüm, gəlinin Rüqayəni söydüm, yenə xeyr olmaz. Çünki sən şərəfsizsən, oğraşsən Ələn Ağayev. Sənin üçün şərəf, qeyrət, namus puldur, pul. Picibala çox yolu var.